Azərbaycanın xalqına Qur'an-ı Kerim kömək olsun. Elşən əmiyə də layiq verin. Salam, axşamınız xeyir olsun. Əziz və dəyərli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bugünə olan 3-cü videomuzun çəkilişinə başlamışıq. 3-cü çəkilişimiz Bayram qardaşın həyətindədir, Azərbaycanımızın və böyük ordumuzun maddi dəstəklə Bayram qardaşın evinin tikintisi gedir bu günlərin. İlk olaraq Bayram qardaşın evində gedən tikinti işi ilə bağlı sizlərə inşallah məlumat verəcəyik. Hal-hazırda ustalarımız evimizin hörgüşünü, yəni kürsü tikintisini həyata keçirdir və bu günlərin özünüzə görüb çəkiliş vasitəsilə gedən işdən xəbərdar olasınız. Xahiş edirəm, dəyərli izləyicilər, videolarımızı bəyənin, videolarımızı paylaşın və Nuranə bacıya dəstək olmanızı xahiş edirəm, dönə-dönə xahiş edirəm. İmkanı olan şəxslər həm Nuranə, həm digər yardım etdiyimiz insanlara dəstək olmasını xahiş edirəm. Çəkilin. Bayram, Allah çox-çox xeyir versin, yorulmayasın. Sağ ol. İnşallah içində evlatların toyu olsun, gözəl günləri keçirəsən inşallah. Sağ ol. Nəsədir vəziyyət? Başı da öyrə. İstəyə bilirsən? Evet. Dəyərli izləyicilər, ustalarımız çox yüksək sürətlə işlərini davam etdirirlər. Allah əllərin, qolların var eləsin. Usta, yorulmayasınız. Əliniz, qolunuz var olsun. Usta, köhnə daşları kürsüyə vurursunuz, eləmi? Hə, İçəridən vurursunuzmu? Başına dönərəm. Siment Bayram neçə dənə gəlib? 50 dənə. Saymısanmı? Hə. Ay yaşa. Usta, sənin işin maşallah, maşallah, əsət ustanın işindən heç də fərqli deyil. Gözəl işləyirsən, əlin qolun var olsun. Sağ olun. Gözəl işi. Necə axsaqqal? Töyümənə köz yoxdur. Əli, əli, Allah əlin qolunu artmasın. Ləyəli iş görür. Siz də bu kəndin sakinisiniz? Hayır, değil mi? Tükerdi olma. Haa, çok güzel, çok güzel. Meşahid Asas, sen tanıyorsan, ne sen benim? Kimi? Meşahid Asas diyeyim. Allah, gani gani rahmet eylesin. Değilsem de gelmişsin. Qara 24'dü. Ha, benim olsun. Ha, Etibar ananın. Ha, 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 benim olsun. Yoldaşsız. Yok, yakın, burayı ki yakın, gidiyor, maşallah. Hmm, çok güzel. Ama bazı işler var ki, demirim ben bunu ev. O deyip orada rastgır, düzeltmişsiniz ev. İmden zaman hınkır tutuyorlar. Kapının zaman, o nerede? Doktor Elnari'nin. Gel o kapı, zamokuna bak. Zamoku kurdunuz. Bir daha ne deyin ki bu ne kırmaktı bunu? Peki uşak kırıb da mı? Uşak kırmış al. He uşak, uşak olan yerde eylədin he. He bu uşak kırmasın da ne? Kırır, yakin gözden yayını kırır, evi ötü elde edin. Uşak olan. Bir kütürme lazım ki bunu böyle eləmez, her gözden avuçta getdi. Yok he, şimdi uşak olan yerde. Ona bir göz verir. Yok ya, işte yemeli içmeli yaxşı olur bunlar. Ne? Allah'tan sağ olun. Valla. Xeyir işlere. Yaxı yev içmeler de olur. Bak bu dönler sonra et yollamıştı. Bilmem kim getirmişti bunları. Kurban et biz getirmiştik. Gerçi yaxı yok. Yaxı bakırlar bunlar. Açık değil. Emin de oraya böyle bakma. Yaxı bakırlar. Bizim ordumuz hem dikintiye hem hemen aileye de desteği olur. Yok sağ ol. Siz de yaxşısınız öyle. Bəzi. Ne bileyim. İşlere. Eminin sinəsi doludur. Hı? Hazım gelin böyle milyarlanmalı yetişken. Bu ne hece, bu ne hece. O bir sinem, bu bir sinem. Hava işte. Allah hırda. Hiç bir kadın Allah bilsin hem. Allah bilsin. Allah Allah hatır. Allah hatır eyliyip. Balaları, körpe balaları hatır. Sen bu işi yarattın böyle. Bunlar kim deyiptirir ne valla? Elare kim deyiptirir? Hiç kim. Mesela o birisi kim deyiptirir? Nazlı hepsiye geldin mesanete. Bak mesanete. Sağ olsun mesanete. Çok koçak, çok onun için ola bağırdı. Adamın yüzüne göre iş olur. Allah hakkı. Ustalar ne diyorsa olur. İki ay işledi ustalar orada. Bunlar yedi etten, yedi, vallahi buna papra dön ki mağarı köpek kızı. Öyle ne diyorum, zade? Mesaneti. Hmm. Papra dön ki Güney balamızın evinin diyorsunuz. Güney balamız diyorsunuz. Ha, ha, bak onun her şeyini bak o. Derem az bir min masa kimi o almayana pul verir bu. Yemek içmeye. Ama şimdi hiç, hani ya, kaçırlar. Üstüye bakmak lazım. Ne yani? Üstüye bakmak lazım. Üstüye daş kaldırır. Köpeği olur bunu içir. İçir derime örür. Ya buna verirsen ki bu baba çiçeği de bu adam. Değer emmi bir göğün kadını alın. Bir usta işleyirmiş. Ev yiyesi deyip ki ay usta niye yavaş yavaş işleyirsen. Değer verirsen katıktan matıktan işleyirsen. Oradan buradan.
Versen şordan buradan. Ha, deyir vermirsen şordan oradan işleyirəm oradan buradan. Ver ətdən mətdən işleyim bətdən mətdən. Düz yerdə, onu düz yerdə bu adam. Vallahi. Belə olsa yaxşı olar. Əmmi çox yox, belə boy əmidir. Yaxşı. Sözünü deyən əmidir. Qadasın onu. Baxırsan ürəyin açılır da. Yox, qəşəng iş gedir. Mən bunlara pis deyə bilmərəm. 70 il bükət deyəm, 70 ildir. Allah. Allah. Amma biz sən mən kimin nəvəsiyəm? Mən açıqlamıram onu. Açıqlasam deyəsin, ya nə oldu elə mən ərbat açıqlayaydı. Mən sənin rəhmətə sana tanıyıram. Yəni bu ərəb qəbilə haqqı. Sənin açıqına mən qarab satanda, onda bu uşaqlar burada balda uşaqlardır. İnan, birdən haqqı. Mən dayanmayla bir söhbət edeyim. Otur, yox, otur. Mən burada onlar qarpsatanda bəl-bəl balıca uşaqı bilmir bu adam kimdir. Ada, İnanırsan, orada durdun günün bu günü. Zəhmət olmasa bu yüzdən oturaq ki, günün şuası çəkilişimizə meşası da verəmək. Bir deyilə buradan əyləşir. Bir oradan əyləş kesir vəziyyətdə. Əmi, o vaxtı rəhmətli atamın Özbəkistana gir gəlməsini bilirdin də sən. O vaqonla Mavranda, burada qarpızal verilirdi. Hə, söhbət edirdi, qulaq asın. Mən sizin qarpızal verirdim. Mən onu heç kim tanımırdı burada. Mən onu eləyəndə heç deyilə bu kimdir. İndi görsən ki, ama görə, Allah sana deyil. Ya, nədən canlandı? Görməm sən bu adamı. Niyə yalan danışsan? Hər əmən zal görmüşsün, hər görmüşsün, yox. Güllün tanıysan, yox. Fikət tanıysan, yox. Mübarət tanıysan, yox. Ama indi, aşağı, sən, o baba geç bu baba. Yalan yedin sen he? Yalan danışma. Sen yalan danışma. Ben ona kalp satanda, ona ben köməyimde, o dedi ha boy boy. Ben onu tanıtan fikir et, qanım et senin fikir et. Fikir et dayımı? Ha, ay ben qanım derim, hep fikir et. Fikir et, tanımadın dayımı Allah'ın. Ha, ben derim, dayımıdır. Masket almış, qara bir masketi var. Bir derim mi? Uğradılar da bazarın qalanında. Ben köyden bazarın qalanında masketi uğradı, yazdı. Öyle kaç mesele kurtarmışsın. Gencede kurtarmışsın mesele. Diplomu vardı. Gencede kurtarmışsın mesele bu. O oğlan. Fikir et. Rehmete git o da. Maddesini uğradılar onu. Kara bir ev maddesi vardı. Bilirim. Ama şimdi hani, o babalar gitti. Şimdi şimdi hani, der bana buranın yer. Yalanla. Onu ben de bak tanıyanda hiç değil ya. Şimdi papağın bir 4-10 kişi vardı. Göl. Sonra virüs aldı. Virüs aldı yok, yalan demiyor. O vakit virüs öyle bir indi. Kalın var gibi. Ha yok. 4 sene solanda. Ha güne gel gelirim ona gelirim. Gamış vermez gelirim ona. Gamış vermez sana. Ben de yerim her ne işim ben galiba. O der. Tanıyla ben valla tanım burada. Ha bilen yalan niye değilsen. Sen hemen mi dersin? Hava tanıyorsun. Yok. Hava sen ne yalan niye değil tanıyorsun. Yalanı danışma. Düz danış. Eşen gözü. Ha bu sana kurban ol başına diyorum. Niye değilsen ne yalanla. Sen yaşayan tanımırdın Abdülhan Hekim'i. Vallahi ben düzüyorum, besef değilim. Ne bileyim vallahi, ben de kendi sakinlerinin sözünü düzü. Yok, sağ ol. Tanımamışam. Allah sana rahmet eylesin. Çok bu, sen bu kentte çok iş gördün, işler gördün. Allah ben düzüyorum. Kimi de yamını yetiştiren? Kimi de yerlerini yetiştiren? Kimi de güneyle yetiştiren? Hiç kim. Kimi de da Şahaniye yetiştiren? Zahid onu yetiştiren? Yok. Meryem onu yetiştiren? Yok. Sen kömen oldun bu. Düz danışmak lazımdı. Zaten elane kim neftirir sevgili? Hiç kim. Öyle orada kalacağız o zamda. Öyle kim zamda kalacağız. Ama sağ ol Cenab-ı Allah kömen düz yaptığın şey. Elane kubuk görmüş düğü. Valla. Oyunları zulüm taşıdı oradan. 3 tane şu. 3 tane şu an her kaldı. Erdeğin versin 20 mil. Ha bak gelecek o. Ya kısmete ya gele ya gelmeye. Benim kalam oldu. Ham sabah şey yalanı. Bu da bunlar benim kalmış olan. Ben bu ustaların ikisini. Öyle mi sen de? Valla. Sen de bura hamur birbirine kohumdur. Gelme gel birbirine kohumdur. Ha. Elere bizim gelinden ha. Öyle mi sen? Valla. Mesela bizim gelindi. Yakışı değil. Valla. Nazım benim kalam kızıdır. Ha, hem de balcım. Hem de balcımdır. Öyle mi sen Allah? Hala bir de Şirvan'da var. Of şimdi ya düşmüşüm kohumların ortasına da ya. Ha? Tane Şirvan, Noruz var. Noruz ha. Ha, dana ha. Kardeşlerine de geçen memuriyiz. Şahit Şamil'in kardeşi. Ha, ayah sağ ol. Olur. Konuşumdur da, kapı bir konuşumdur. Noruz ile biz, atı evi konuşuyordu bizden. Rahmetli. En de. Ha. Magazin bir dönüş olur. Bir de gelmem sen. Gelmemiş olmarsan. Rahmetliğin vaktinde gelersin.
öyle de gelmişim vallahi termek. Adi o Pirahil bize biraz yatkım oldu. O da benim bacamdan kohumdur Pirahil. Yani sen neyin Pirahil'i? Pirahil ha. Pirahil. Ha ha. Faryad'ın kardeşi. Ay sağ ol. Esra Faryad'ın kardeşi. Onları da geç geçmişim. Onların ruhu yakışıdır olamışım. Yakışıdır ama. Hem nenemmi biraz danışıyor. Yok nenemi tanımıyorum ben. Yok o. Gül. Bestini. Bestini. Aşı o hiç onu. Sen Allah ne tanım. O yakışıdır mı? Onu siz yakışı görmüşsünüz. Ben yakışı görmüşüm onu. Yakışı Allah. At safır mı olur? Atı da bağırdı. Onun gelmiş heyvan onda hiç kaç heyvan yokudur. Geri katı besti gelir. Sen Allah. Valla ben düz değil. Ne sohbet edelim. İzleyicilerimiz. Ya valla ben ne diyeyim. Onu sohbet edip tutardım. İzleyicilerimiz hemşi değil. Şimdi nenen hakkında yok, yakışı yok. Adam olsa sohbet edersin. Yok yakışıdır valla. Ben onu bir en yakışı kadın. Ona niye makar besti deyirdiler? Tüven yıldır bulup onu. Öyle mi? He. Ben sabahında o tabasından görmemişim. Bunu yalan dönmem. Şalının arasında diğer pastayanı bakarım. Yok görmemişim onu. Yaktadan bulup. Belki. Onun kızlar da bağırıyor. Güllü ne bileyim. Güllü benim anamdır da. Bağır. Ben Güllü'nün oğluyum da. Besten ne besleyeyim? Ona göre sualı veririm. Yok. Ben Güllü'nün oğluyum. Rahmetli Müzeffer. Pehlivan pehlivan derdileri. O Müzeffer benim rahmetli. Serdar Mahzen Milordu da yok. Allah rahmet eylesin. Yani Serdar... Mayıs tanırdım da şehit emim. Mayıs emim. Yok yok. Ben... Kesirli de olurdu. Yok tanımıyorum ama yalan. Bir ayda ikisi de şehit oldular. Bilmiyorum onu ben yalan gelmiyorum. Görmemişim. Ben gözüm geldim. Valla yarın mı görmemişim. Yok yakışı iş görmüşsen bir kette sen. Yakışı leğal iş gördüm. Hamı geçerin geri bak. Ama öylesi bak ki yurt değil bana, benim uşağıma sünnet felaat olmasın. Ha bu da sünnet yeri, kabay oğlu. Bir de benim memlis dumurdur. Ama sen ne yiyorsun? Kumba sen yemiyorsun buram. Bayrama, ennariye, metanete düşürdüm. Vay ha, bunları ha. Valla bir sen eter değil mi? Biz burada, ben böyle bir reyme keser ki ham yiyeyim. Ama bu benim ihtiyarımda değil ki. Bunu ben çekerim, gösteririm, bakılırım. Ki buna tükür, buna tükür, buna tükür. Ben ne kadar eylesem de. Kendisi görürsen. Ben de saktalık yok ben. O görüyorum da orada kefiğine kadar. Tüpüktü tüpüktü oraya bakanda görüyorum. 10 maaş ile 10 maaş diyorsun. 9 maaş diyemişsin. Allah Allah. Hem onu 50 bin insan bakar ya adam. Bilmiyorum. Onu gönderen oğlan. 10 manatı gönderen oğlan. Moskova'da onun çattığı eve kadar bilir. Deme sen düzgün diyorsun düzgün. O da bilmem neyse dedin. Dedin yok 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 1 maaş 2 maaş neyse böyle bir söz işlettin. Düzgün lazım. Bir cada. Şahane değil, ne bileyim o güzel pul gelmiş, eskide pul gelmiş diye dedin 65'te 75'te ne dedi? Bak orada düzgünlüğünü gördüm seni. Yetişe yatıyor olan, yetişe yatıyor. Bir sene derdi, imkan ola, öyle bir imkan ola ki ihtiyacı olan hamsına düşünür. Yardım öyle bir şey, bir şey ki insanın ihtiyacı var. Hamsı. İhtiyaç. Düzgün. Hamın ihtiyacı var, öyle değil adam var ki. Ama çerçeve de da imkan çağırtıyorsun. Kimse demirem su istifade edemiyor değil mi? Kimse su istifade edemiyor de. Düz düz kardeş. Düz diyorsun. Ev olmayanlar. Ha mı gördü ki bayram ömür boyu içebilmeyecek. Ömür boyu içebilmeyecek. Ömür boyu hala bu sana gel alkış edemez. Ölünce bu adam. Kızlar bir sabah geçeleceği. Enaresi. Mesela şimdi mesanesi. Gel sen alkış ile sana yollar. Yetim ailesi. Yani bu 7 günde 10 maaşa işleyir. 9 maaş 10 maaş işleyir. Ayso. Bu ayda değinmadan işlese 300 maaş olur. Ben bunu ne yer ya? 300 maaşın 300 maaşın. Öyle bir yüzü az kala gelir kazama, ışığına. Gayri mümkündür de. Bak gayri mümkündür. Yok öyle ne lazım ki? Şimdi ama adam da var kendi. Adam da var. Boşuna dönün. Bakı'da Şubalan'da 2 mertebe villası var. Eşit. Bak fak da ha. Villası var. Burada kette torpağı var. Evet, Bakı'da tamam. Maa 20 defa zeng gelir. Çok ki var. Nenemi çek, koca nenemi. Yollama. Yine kimsesizdi. Ona orada birilerine iftik. He. İftik geldim onu sattım. Bak bir eles de var, kadana var. Bir de burada, bir de bu... At sevmem ama kadana. Kesebede. Kesebe. Çok öyle satırla gel ve ışıklı gel kaldı orada. Çatır buradan. Kim kime? Böyle gör, bir diye boya. Su istifade edilmek isteyenler olur. Yok, sana halal. Allah enariye bütün kat sevindi. Bütün... Sen Allah helal. Valla. Hala ben görsen... bilmiyorum da ben bak burada olmuyorum. Ama ne diyeceğiz ama kendin zamanı ne diye. Bak, bu sen, anca ne... senin, senin diye. Enare ömür boyu yaşasa da, uşaklar yaşasa da onu göremeyeceğim. Bu öyle bir para görüyor. Nisi kentte aslında mesela bizim de kentte kimse gelip bir iş görse, bir, bir kentte dördü iftiyse. Valla şahsen gazi ben, yokuydu, şahsen ben. O insanın gelip Allah'ın... Bala biri var ya uzakta kimse ne o. Zada. Hayamşi ya. Hayamşi o da sana... Çok değilmiş, bilmiyor hansını değilsin. Yani bu kadın... Bacanın ne dedi? Şey üstemi. Yo, he he.
Xəyyamçı. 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 Maşallah. Onun evi vardır. Saray. Ha, indi maşallah. Yaxsan görsən, həvsənə. Yəni, nəyə bir şərətdəydi ki, suydu, Allahın suyu. Su yox idi, əmr, su yox. Hə, su yox idi. Şamla yaşayırdı. Şamla, şam ışığında su yox idi. Bir şükür Allah. Işığı yox. Yox, maşallah, indi qəşək. Bəh dursa, Elnarənin 20 gün evini yığarıq. Yəni, düzələcək. Daha zarifinə qalır, belə, bunlar da sağ olsun. Bunlar qəşək. Onu sevindirən oğlanlar, Allah elə bir şey. Havca get gəlir. Belə-belə işdə, aqsaqqal görürdü nə qadar. Yox, qadar, mən görürdüm. Bir dənə töyoxunu tikmək olmur. Olur əmi? Yox, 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 töyoxunu tikmək olmur. Sağ olsun bunlar ancaq. Vallahi şəkilə çalıb. Bu iki. Sat yoldaş olanlar, valla dolana bilmir. Bu, bir səhər. Gör nə zaman gələcək, qardaşlar çörək çək verir. Çörək evdə çıva dolana bilmir. Deyəcək, qardaşlar, bir çövbə deyək, çörək çək verir, qardaşlar. Nə zaman gələcək? Gək gəlirin bilmək lazımdır. Həmi gör nə dast oyunu danışır. Valla. Gör nə təmli sözü olur, yani. Halal deyə qədər alın sən. Allah oğluna qəni qəni rəhmət eləsin. Allah oğluna qəni qəni rəhmət eləsin. Volqan durur əmi? Əmi durur, hər durur. Şəh Volqadır. Neçə il sən dədə? 11 ildir, 10 ildir, 11 ildir. Belə mi? Qəşə saxlayırsan. Yığdım sən o? Hə. Belə qəşə gələndə qəşəndir. Həmi, Rusiyada olmuşsan qədər ha. Deyəsən, minanmazsan. Neçə il? Çox olmamışam, az az olmuşam. Belə, hansı şəhərlərdə? Biz bamdan çıxmış Bakıya kimi. Bamda dolmuş. Bam harada mı? Kitağın yanı. Sən Allah. Kitağın yanı deyib də, səhv eləmirəm sizə. Kita? Kita yox, nə də bu? Bıla Cəmilski. Tovuzlu qardaşımız vardı orada. Saxali. Sağ olun, Nurhan bacı. Allah çox çox xeyir versin. Sağ olun, Allah köməyiniz olsun, hamınızın yaxşısı olsun. Gözlərin aydın, Nurhan bacı. Sağ olun, sağ olun, Allah köməyiniz olsun, hər bir şəhəsin. Amin inşallah. Bu gün nə də şükür ay Nurana bazı. Sağ olun Allah, hər birimizin köməyiniz olsun. Sevindiyimizdən gərkən özümüzə yer tapa bilmirik. Allah ordumuzun hər birisinin köməyi olsun. Sağ olun. Onların şeyinə biz gəldik, çatdıq ki, onlar hər bir şeyini ediblər, tikilir. Allahın bu günlə şükür. Hamısının köməyi olsun Allah onların. Sağ olun, Allah razı olsun. Bir vaxt var, deyirin ki, yadına gəl, bir vaxt deyirin ki, yox, mənim benim tikilməyəcək. Deyirin mi? Elənə qatı olsun. Bunu denən qurban. Deyirdim özüm. Desən Allah. Nə deyim sənə mən? Dedim tələsmə tikiləcək. Tələsmə. Yox, yox, tikilmə. Dedim sənin evin tikilməli, tikiləcək sənin evin tikilərlər. Bax, gördün maşallah. Bax görsən bunların indi denə nə bunlar. Bizi tələsmə. Yəni tikilmir. Ya gördün? Tikildi mi evin? Hələ sevmirsə eləmi? İnanmırsan tikilir. Allah, ha deyirəm də Allah mən. Dedim tikilər sənin evin. Gördün? Maşallah. Həqiqətən. Nə qalıb səhər bir üstündə bir növrə küçük qutarır. İndi bu 60 gündən sonra burada gör nə qədər dəyişiklik olacaq. Çox olacaq. Nurhan əmi mən həqiqət bacım kimi çox istəyirəm. Burada ən çox istədiyim, hamını çox istəyirəm. Amma ən çox Nurhan bacı. Heç kim xətrində deməz, sən çox istəyirəm. Sağ ol, Allah köməyin. Bacım kimi, bax bir bacım kimi, doğma bacım kimi çox istəyirəm. Sağ ol, Allah köməyin olsun. Sən mən hər üzündə gülüş görəndə, hər üzündə sevinç görəndə mən sən nə qədər sevindim. Bax Allah Allah şahiddir. Allah sənin o ballarını saxlasın. Allah şahiddir. Allahdır. Mən o qədər zulm sevmişəm ki. Bilirəm ay bacı. Yox yox. Yəni sən belə susmasın. Rənginə baxanda sənin zulmün sənin zulmün göz qabağında. Onun bu deyə dəmir yon qırağında. Orda Allah vururdu bu ala. İki dən çıxılır, üç dən çıxılır körpəsi vardı. Uşaq bıraxdı, uşaq yerlərinə bən gəl. Vayənlə çörək verirdi mənə. Vayənlə bunlar dəmirlə gəl çörək qoyurdu. O günləri hələ hey bilsin. Allah, elə olmuyor. Mənim o qədər zulmü günlərim o Quran alır. Yedirdim ki, uşaqlar da ağladı, aparırdım ki, o qədər o göydə zulm çəkirdim Quran. Deyirdim ki, Allah görün, mənim bir evim olacaqdır. Allah, o qədər zulm çəkmişəm, ev sahibi. Həmmə şey fikirləşirdim ki, ay Allah, mənə bir cədən otaq qismət edəsə, qurbanım. O şahane gülün, böyrünün daxalı var, indi o daxalı sub. Dedim ki, getdim otum arxın qıran, dedim, ay şahane, bizim otağımız çırt-çırt edib. Şahane dedi ki, Nur, niyə çırt-çırt dedim, Allah haqqı, elə biləm şahane, bir dəqiq o çırt-çırt, həm bəş dedim, o erişən qadır çəkmişdi, onu danışacağım da, bir dəfə. Dedim şahane, elə bir sanış olar ki, gəlib sizə deyək ki, sizə evlər tikirdi, ana bir ev. Şahane madə ki, Nur, sizə danışma, elə yəni bir şey ola bilər, dedim, Allah haqqı. Deməli, o bizdən qabaqda, elə ev söhbətindən qabaqda. 7-8 il bundan qabaq Quranamda olsun. 7-8? Hə, Quranamda olsun. 7-8 il bundan mənim nə tanırdınız? Hə, heç tanımırdım, heç sən, deyirdim, ay şahane, biri gələ, bizə deyək ki. Biri gələ. Hə, hə, elə bir insan gələ, bir insan gələ, deyirəm, bizə deyək ki, sizə ev tikirik. Bax, Allah haqqı, o qədər rəndi şeylə. Allah qurban olum,
Allah səsinizi eşitsin. Allah bizim ordumuza dəyməsin. Bizim bura. Belə ordumuz var. Sizi bura gətirəndə çatdan demişdilər ki, yazmışam, almışam. Gör mən sizi aparmışam bir varlı qapılara. Sən bu balanın canı. Səni mən birinci sürmədim bu qapıya. Hansı qapı? Hə, bura. Dəmir yonqanda gətirdim. Bir ailə var. Kasıb ailədir. Onun uşaqları var. Onlara pay verək. Yadına gəlir. Hə. Sən də dedin ki, dedi rəfə üçün Elçinə səni aparıbdı varlı qapılara. Kətdən kimsə yazıb, kimsə nəsə deyib. Sən də maddinin ki, Elçinə. Bayram anı. Bayram bura gəl. Nurayna bacının bir evinin siftəsini özüm eləyəcəm. Sağ ol, Allah köməyiniz olsun. Bayram. Sabahlarım qadanam. 10 manat qələt al. Nurayna bacı salarına pişirir. Sağ ol, sağ ol. Allah köməyiniz olsun. Oldu qadanam. Siz də məndən bərəkət Allahdan. Ət al gəti ha. Ət al gəti Nurayna bacı. Dolay yesin. Tapraz alıyor. Bax, gör nə deyirəm Nurayna bacı. Bak buradan izleyicilerin karşısında söz veririm. Evin tikili kurtarana kadar, evin tikili kurtarana kadar. Sen evin ustaların bazarı mənim boynuma var. Sağ ol. Burada neyse ki usta işleyir var ha. Neyse ki usta işleyir. Kurtarıp bir güne kadar bir tane zeng gelirsen ki yaşayan kardeş falan şeyle almak lazım. Onlar ki benim yadım atışlar, benim dikkatim ben kaçar. Her şeyimiz var. Ne lazımdır bir tane mağazan gelirsen ki. Oldu mu ne bazı? Allah sənin o ki balanı saxlasın. Sağ ol. Unum, çörək pişirmirsən də yəqin unla. Varım da unum çörək pişirmirsən. Nə lazımdır? Bir dənə bax, mən qardaşıyam. Zəng edirsən ki, Elşən qardaş. Gələndə bizə bunu al, bunu. Mənim yazımda qalmır, mən də bilmirəm sənin evində nə lazımdır. Oldu? Bilmirəm. Təxmini nə salt gətirib orada xarab eləməyə. Sağ ol. Səhər-səhərmi, axşam bir dəfə zəng elə, düz ev qutaran bir günə qədər. Bu evin içində yığışana qədər, burada nə qədər ustaların yemək eşməyi var, onu mən qardaşın alacaq. Yox, yaxşı baxır, sağ olsunlar. Qalırlar. Qoy baxsın, həmin dedi ürəyə masın. Yox, yox, yaxşı. Ustalara yaxşı baxır. Yox, mən deyəm, olan söylediyim, dənin, valla deyəm, yoxdur, yox enəkliyim vardır, yoxdur axı. Maşallah, elə bayrama sağ olsun, ev öldə sağ olsun, mərdiyənə sağ olsun. Hər şey qoyur ustala. Her bir şey. Ustanın karnını doyurmak lazım ama yer olan yerden. Usta, usta gel bir şey yer, bir şey olan yerden. Şimdi adam var misal için deyip de evde her şey var. Bir kendi, bir konfeti çıkardı. Olsa o neler yoktu. Bəli, ama adam da var ki, iki tane evde konfet var, onu saxlayır yaman gündür. Məsəl üçün, ustanın qatdanını. Bak bizim günlər bacımız var. O da mənim bacımdır. And olsun Allah'a, mən hələ heylə bir insan üç dəfədi görürəm. Nə barədir? Hamınız bacımsınız, hamınız qəbiliyyətli. Mən burada bir dəfədir görürəm. Hələ bura gələndən cəmişə sənin stolun bax. Yo, yo, çiniyyətli görmüşəm. Amma söhbət odur ki, bax heç nədən çıxardırdı ortaya. Ortada qoyur. Girirdi yarım saatdan sonra bir də gördük. Elə ala başı daşdan yemə bilir, daşdan. Yəni heç nədən nəysə eləmir. Daşdan yemə bilir. Sağ olsun bayramın canı sağ eləsin. Elə hamısını düzəldir. Mərciyə də, gəlin özü də. Ta qaçım gizlənmə olmuyor. Ləhlik görürlər. Görsün. 5 günlük dünya. Vallahi. Münahir ölüm. Bunun hamısı, bunun hamısını Allah görür. Hamısını Allah əvəzin verən. Bax ola bilər ki indi 10 manat sağ verdi mi? Bax Allahın qızıllı Quran haqqı ola bilər ki yarım saatdan sonra onun əvəzi gələr mənə. Bu hə. 10 manat 15 manat gələr. Bax dediyim kimi sözüm də sözdür. Bizə çox əziyyətini deyir. Halal xoşunuz olsun. Sözüm sözdür. Usta qutarana qədər bir dənə mənə zəng edirsən. Ki Elşən qardaş bura gələndə falan şey al, bəhmən şey. Hər şeyimiz var, oldu, yəni mənlikdir. Düz qutara nə qədər, qoy, məndən də sizə belə bir kömək olsun. Məncə gətirir, bu qonşuna çorpa satırlar. Gebromik torpağı gətir, qoy, ətdən başqa torpa alıb gətir. Sağ olsun, qoy. Valla sağ vallahi. Olsun. Bu tək adam da, nə yazın yenə. Bilirsən, əmək, sizdə adama elə bir söz dedi, adamın əlini soydurdu. Yo, yo, o deyil. Hərə... Bax, sizdə qoymurdular ki, dedilər mərcə xaladan torpaq alın, sonra problem olacaq. Amma indi baxıram ki, mərcə xalanın necə ürəyi, canı yanır. Anadır, ana, nə qədər anası olsa, övladına yanar. Hələ kim idi? Evdə mi? O mənim zəng eləyən kim idi? Bana zəng eləyən işə görə zəng eləyən. Hə, dedin düzəlibdir. Hə, dedim düzəlibdir. Allah haqqı mənim qaynım. O qədər zulüm keş ol verirsən qardaş. Qurana and olsun. Bayramcılı atasız qoy çıx evdə, atasız qalır da bunlar. Bunlar o qədər zulüm çəkib ki, bax o daxalda, bir dənə bax bu daxalda, o üç dənə uşağı elə zulümdən saxlayıb qaynım. Bir dənə özü öz evini tikib şey eləyə bilmirsən, ha. Gür çatmayıb kiməyə, eləməyə imkanı olmayıbdır əlində. Üç dənə uşağı nə zulümdən saxlayıbdır. Bunları üç dənə uşaqla atası tutulub ki, evdir.
Evsizliği ilə bir şey etsin. Onu ilə belki de məndən yaxşı bilən yoxdur. Onun zulmunu valla bu dəqiqədə çəkirik. Bu imam ne sana? Bak bu dəqiqənin özündə o evsizliğin zulmü çəkirik. Allah heç kimə göstərmə. Görsən, yox, yox, yox. Hacə bir tövhəni kimi olma. Allah kimi olma tövhəni. Maşallah, görsünüz. Allah hamıya kismət edir. Daşın tazı, kimi tazı, kumun tazı. Azərbaycanın heç kimini, heç kimi evsiz olmasın. Bir qonağın gəlir, utanırsan deyirsən ki, qal qonağımsın. Hara qalsın? Yürəyən istəyirsən ki, yürəyindən kesir ki... Allah, mən o qədər qonaq pərzəm ki, istəyənəm ki, bax, evimə qonağım gəlir. Bəyək pərvanı gəlib bizə, yanıma gəlmişdi. Evə ki, Nuranın gözünün aydın olsun, təyəbin tikilirdən, ha. O qədər mağa göz aydınla verir ki, deyirəm o pərvanı, Quranan da olsun, mənim evim dikilsin. Ev sizə qurbanı, gəlin, bax, bir ayda qalın, iki ayda qalın. Mən heç bədə qonağa demərəm ki, qonağa mənim evimə niyə gəlin. Prosto mənim evim yoxdan o görə, mən biraz sıxırlam çay alır. Mənim keşiyim olardı, mənim qonağım gələrdi, gedərdi. İnşallah, qonaq gələn yer həmişə bərəkətli olur. İnşallah gələr, biz də qonaq gələcəyik, hamımız qonaq gələcəyik. Bax, bizi izləyən insanlar da, Rusiyadan da yollar açılsın, yollara görə gələ bilmir. Yollar açılanda Allah. Kim gəlsə Azərbaycana, hamısı gəlib bir bilsin, hədiyənizi verəcəklər, hamısı. Gəlirlər, gəlsinlər. İnşallah, inşallah. Aa, tez öbürəndə olan gördüm, ayrı bir olan da var. O da kətdəndir. Adı nə demə? Sen oğlu. Kim? Tez o qayrıdır, deyə qabaq. Hə, hə, o da qəşəngi olan, çox mərtbətli olandı o da. Onu da tanıyırım, onu da, oran yerdən getmişəm. Qəşəngi olmuş həmdən, hə? Olan evin qabına belə su axırdı qəşəng. Çıbdıra baxır, yekə su zadı, motoru vardı. Çox bizə gəlir bu. Bizim sözə düzəldi verir. Burada maması, xalas maması idi. Sağ ol. Samaya. Deməli, dəyərli izləyicilər, biz hal-hazırda dünya gözəli, gözəl balamız Günel balamızın evindəyik. Günel balamız necədir? Yaxşam, siz necədirsiniz? Yaxşam, sağ ol. Keyfin əhvalın. Yaxşam, sağ ol. Dəyərli izləyicilər, inşallah Günel balamıza əmilərinin göndərdikləri yardımları Günel balamıza təqdim edəcəyik. Bir daha xeyirxah qardaşlarımızdan, xeyirxah bacılarımızdan xahiş edirəm, müraciət edirəm, dəyərli xeyirxah insanlar. Günel balamıza dəstəyinizi əsirgəməyin. Günel balamızın ən böyük arzusu ki, sentyabr ayı gözəl evində məktəbə getsin. Gəlin bu arzunu Günel balamıza yaşadağın. Gəlin bu Günel balamızın arzusunu, istəyini ürəyində qoymayağın. Allaha xatir, böyük Allaha xatir Günel balamıza dəstək olan. Günel balamızın bizdən başqa heç kimi yoxdur. Yəni nə kimi biz, yəni bu işi ancaq Günel balamız bizə güvənib, bizə arxeyindir, böyük ordumuza arxeyindir və böyük ordumuzun şirrəhli mərd oğullarına arxeyindir. Əziz, Rusiyada yaşayan bizim xeyirxah qardaşlarımız, bizim xeyirxah mərd oğullarımız, Günel balamıza dəstək olun. Dönə-dönə xahiş edirəm, Günel balamızın evinin dam örtüyünü vurağın və digər işlərində görən. İnşallah Günel balamıza dəyərli izləyicilər yaxın günlərdə bir
xeyrxah qardaşımız, o qardaş ki bizim xeyriyyəçilərə böyük məbləğlərdə yardımlar edən qardaşdır. Ona buradan can sağlığı arz edirəm. O qardaş qeyd edir ki, yaxın günlərdə Günel balamıza dəstəyim olacaq. İnşallah Allah təki qardaşın arzusunu, istəyini yerinə yetsin və Günel balamız da sevinsin ki, elə Günel balamız o əmiyə, ad çəkməyəcəm hansı əmidir, elə o əmiyə öz dualarını et. İnşallah əminin arzuları həyata keçsin və əmi qeyd edir ki, Günel balamıza güclü köməkliyim olacaq. Əmi çox sağ ol, Allah canı sağ, ömrün uzun eləsin. Allah, sən məni sevindirdin, Allah da səni sevindirsin. Çox sağ olun. Mən əmilərimdən, bibilərimdən xahiş edirəm ki, mənə dəstək olsunlar, bizim demimizin dam örtüyü vursun. Qurban olum sizə, qadanız alın, mənə də dəstək olun. İnşallah, kömək olacaq. Mənim böyük odur ki, mən də sentyabr ayında öz evimizdə, təz evimizdə məktəbə gedim. Xahiş edirəm, dəstək olun. İnşallah, inşallah, dəstək olarlar. Əmilər belə işlərə çox dəstək olublar. Belə işləri əmilər heç vaxt yarda qoymurlar. Onlar bu günlərin bu evi tək Günel balamızın evi kimi bilmirlər. Öz övladlarının evi bilirlər. Ona görə də hər kəs gücü çatdığı qədər Günel balamıza dəstək olacaqlar. İnşallah dəstək olarlar. Mən əmələrimlə bir-birlərimə inanıram ki, mənim evimi yarımçıq qoymazlar. Onlar mənə dəstək olub evimizin üstünü vurdurarlar. İnşallah qadın olar. Deməli, dəyərli izləyicilər, hal-hazırda bizim Ağdam şəhərindən bloger dostlarımız da gəlibdi. Mir TV-nin rəhbəri bizim xeyriyyəçilərə bir neçə dəfə yardımlar edən və elə bizim hal-hazırda YouTube kanalımızı idarə edən Miri qardaşımız gəlibdi bu günlərim. Bunların bura gəlişinin məqsədi məhz sizlərin, yəni xeyrxah ordumuzun bax, gördükləri işləri lentə götürür və sizlər haqda gözəl bir çəkiliş hazırlayacaqlar. İnşallah o çəkiliş hər gün bizim efirimizdə olacaq. Yəni bu günlərin bunların məqsədi bütün tikilən evlərin hər birində çəkiliş çəkib və videolarımızın hər gün efirə başlayanda başlığında olacaq. Miri qardaş, sizə böyük yurdumuzun adından təşəkkürümüzü bildiririk. Çox sağ olun, bizim kanalın inkişaf etməsi üçün, bizim kanalın irəli getməsi üçün çox əziyyətim var. Allah canınızı sağ eləsin, ömrünü uzun eləsin inşallah. Siz də çox sağ olun qardaşım. Və dəyərli izləyicilər, biz Günel balamızın göndərilən ustamını saxla. Göndərilən yardımları Günel balamıza təqdim edək. Günel balamıza əvvəl sağ. Deməli Günel balamıza dəyərli izləyicilər 4500 rubl 20 Azərbaycan manatı yardım göndəriblər. Bunları kimlər göndərdi? İnşallah Günel balamızın nəzərinə çatdıracaq. Günel balamız 2000 rublunu Tahir əmin göndəribdi. Əmin qeyd etmiş ki, Günel balamızın üzündən öpərsən. Çəkiliş vasitəsilə. 20 manatın baş şəhərindən İlkin əmin göndərmişdi. İlkin əmin də quzaq dolu salam söylürdü sənə. 1000 rublunu Qax rayon sakini Ramazan əmin göndərmişdi. 1000 rublunu Leningrad şəhərindən Masallı rayonu Kolatan kəndindən qardaş əmi göndərmişdi. 500 rubl isə taksi sürücüsü Xəqani qardaş göndərmişdi Rusiyadan. Allah canlarını sağ, ömürlərini uzun eləsin. Deməli 4500 rublumuz 20 Azərbaycan manatımızı eləyir 121 manat. Yəni rublun indiki kursu ilə 121 manat vəsait eləyir. Deməli, dəyərli izləyicilər, hal-hazırda rublun kursu bax indiki anda bu dəqiqə. Deməli biz çəkilişə gələndə bu günlərim göndərilən yardım götürmüşük. Deməli 22 manat 50 qəpikdən 4.5 vurulsun 23 heç vuraq da Günel balamız bizim 23-ə. 103 manat və üstə də gələk 20 manatı 123 manat 50 qəpik. 123 manat 50 qəpik. Biz də verək Günel balamıza 124 manat. Amma bu görə nədir? Miri, bəlkə 100 manat axırdanız ola. Çətin. Eyb yox. Günel bala. 100 manatını atab bankamıza. Gözəlim. 25 manat da qoy bizim sənə borcumuz qalsın. Deməli, dəyərli izləyicilər, bax 25 manat Günel balanın adına yazırıq. Gələn səfər deməli verərik. Bir yox, 100 manat burada. 40 manat. Yox, eyb yox.
40 manat? Ne olacak? Koy dursun da ne yersin? Oğlum koy dursun. Ver de verme, yolda hırdalat vereceğim sana. Ne olur saçmalara koy. Hala bak, bak geçme altı atıram. 1, 2, 3, 4, 5. 40 verme de, 20 verme de. 20 ben sana hırdalat vereceğim. Demek değerli izleyiciler, artık Cüneyt balamızın bankasında 25'i de ödedik. Demek 1023 manat Cüneyt balamızın bankasında var idi. Bugün de 25 manat Cüneyt balamızın bankasına yeniden vesayet qeyd etdik. Demek 1023 üstüne gelerek 125. 1148 manat, 1148 manat. Cüneyt balamızın bankasında vəsaiti var. 1148 manat. Bir daha hesablamamızı yenidən eləyək. Deməli 125 üstə gəlir 1023. Bəli, 1148 manat hal-hazırda bankamızda dəyərli izləyicilər vəsaitimiz var. Belə dəyərli izləyicilər, ana bir sözüm varsa qadağan, buyur qısa. Hamısına axşam xeyir deyirəm. Bütün oğlanlarımı, qızlarımı salamlayıram. Allah qazaşlarım bol eləsin, civlərin dol eləsin. Allah belə oğlanlarımın canını sağ eləsin. Elşən oğlumun da canını sağ eləsin. Ruslan oğlumun da. Allah hamısının ömrünü uzun eləsin. Kim ki mənim nəvəm gün elə dəstək durur, Allah onların qazancını bol eləsin. Moskvadakı oğlanlarımızı, bütün rayonlarımdakı oğlanlara təşəkkürümü bildirirəm. Mən nənəsi onlara qurban, gələləsinə gün il yarım yeylaqda qalmasın, sağ olsunlar. Hamısına çox sağ ol deyirəm. Nəvələrimi, oğlanlarımı, qızlarımın hamısını öpürəm, bağırma basıram, sağ olsunlar. Hənki rayonlardan mənim nəvəmə dəstək durur, sağ olsunlar. Çox sağ ol, var ol, Allah razı olsun. Belə dəyərli izləyicilər, Cüneyt balamızın həyətində çəkilişimizi burada yekunlaşdırır və çəkilişimizin davamı digər yerlərdə çəkəcəyik. Adın nədir? Hə? O hələ adım bilmir, onun adı Yağmurdur. Yağmur. Buralara yağışsa yağdım, iş görürük. Yox, yağışdım. Oldu yağmur. Gələndən yağış olmuyor. İnşallah. Niye o? O günden buranın sel aparırdı. Biz onunla hala öz evimizdeydik. Değerli izleyiciler, Elnarı Bazı'nın həyətindəyik. Elnarı Bazı'nın bildiğiniz kimi evinin polu patologu tam vurulub başa çatıbdı. Rami deyir, hə, buranı deməli bunu sındırıq uşaq. Zərəri yoxdur. Bəli, dəyərli izləyicilər, ustalarımız orada yatırlar. Bəli, usta niyə? Buranı vurmayıbdır. Gecə orada işlərdə olsun, onlar çəkmələ yatar. Yax, çəkməyəcəm, narahat oldum. Hə, gəlin arabacı. Gecə vuracaq polo. Bəli, bəli, vuracaq. Hə, evinizdə də yatırsan. Hə, orada yatırım. Gözləriniz aydın olsun. Sağ ol, gözünüz aydın olsun. Həq var. Xeyla. Elə burada yatmağımız Allah haqqı. Elə bizim burada yatmağımızın sualı nə desən bəsdir. Artıq hələ remont yoxdur, evimizdə yatıb dururuq. İnşallah. Allahın bu gündə min şükür olsun, min şükür, Allahdan razıyam. Qaynarım da, elə eltim də zaten hamımız da döşənib burada yatırıq. Orada yer yoxdur, Maşallah, futbol meydançasına oxşayır, adam mahalli ürəyə açılır. Ürəyə açılır, adam ürəyə Allah hamd olsun, dağa dönür. Allah köməyiniz olsun. Allah sizlər razı olsun. Qapımızın rüskası qırılıbdır. Hə, çıxıb onu düzəldəcək uşaq. Heç nə olmaz, zərər yox. Heç nə, bacı, oldu. Sağ olun, gecəniz xeyirə qalsın. Sağ olun, var olun. Nuraya gördün evin? Elə oradan gəlli, Nuraya'nın sevincinin həddi hüdudu yox. Hə, Allah olmayanlara da qismət olsun. Amin. Kimin evi yoxdur, Allah ev qismət eləsin. Amin. Yeri göy yaradan Allahdan istəmişəm. Biz bunun sevincini, bəhrəsini gördük. Allah olmayanlara qismət eləsin. Oldu batı, gecəniz xeyirə. Gecəniz xeyirə qalsın, necə qalır. Deməli, dəyərli izləyicilər, hal-hazırda Etibar qardaşın həyətindəyik. Etibar qardaşın evinin dam örtüyünün çardağı demək olar ki, başa çatmaq üzrədir. Bugün Xəqani ustamızın
səhv etmirəmsə, qardaşı oğlumu, yoxsa bacısı oğlumu? Qardaşı oğlu. Avto qəza törədibdi, yoxsa avto? Hə, zəng vurdum, dedi, uşaq bilmirəm. Avariya olubdur, nə olubsa, Allah şəfa versin inşallah. Və işi sabahdan yəqin ki, davam etdirər. Bugün dəyərli izləyicilər aldığımız lider inşaatdan tikinti materialımız da gəldi. Deməli, etibar qardaş, bana çatmadı. Usta bunu nəyə istifadə edir? Bu karnizin qabaqdan oraya, karnizin qabağına. Elə mi? Hə, karnizin altıdır. Mismar da gəldi. Mismar, hə, etiş. Deməli, 86 manat material elədi. 15 manat yol pulu. 101 manat elədi, 100 manat ödədik lider inşaatda. İndi inşallah ümumi borçdan çıxacaq. Deməli, usta ilə ustanın materialı, bax burada niyə belə fərq çıxır, mən bilmirəm. İndi çox güman ki, Xəqani usta ara məsafəsini sıx qoyur. Sıx, hə, o birisi sıx, yəni 80 santıdan gelib. Yəqin 90-dan götürüb, ona bəlkə görə. Bəlkə də elə 10 metrdən 90-dan kəsir, götürüb. Kəsirdi, hə, başa düşdü. Elə fərq onda ola bilər, ayrı cür ola bilər. Bilmən, vəziyyət nədir? Sağ ol, qadan alın. Etikə borcu çıxaq, yaddan çıxar. Pəhlivan, əsərsən, bugün ağlamamısın. Zoravın da batıb. Zoravın batıb, pəhlivan. Nə tərsən, pəhlivan? Şahane, nə tərs sağ. Sağ ol, xoş gəldin. Şükür Allah'a. Yaxşı. Bir siz neçəsiz? Sağ ol, çox sağ. Etiş, sən buradan kameramızı tut, mən oradan. Sönənə qədər, yəni, çək. İllə ki, əsməsin. Yaxşı. Uğur baba, uğur baba. Gəl, uğur. Tamam. Getdik. Olar ki, mən gedərəm bura. Aha. Blogerlər gələcək, evləri çəkirlər. Elə? Hə, bizim yanı uşaqlarda bizdən çəkilişə icazə verməsi. Yox, ona söylədi. Yəni, əsas olur. Sizin adınız olsun problemdir. Hə, kətdədirlər, oradan Nuranə bacının evini çəkirlər, oradan Elnarənin evini çəkəcəklər. Belə bir hər gün çəkilişimizin başlığında 2-3 dəqiqəmi, 5 dəqiqəmi video rolik edəcək, görülən işlərin hər birini. İnşallah. Nuranənin evində nəsə bir şey. Hə, maşallah, xeyrə, ustalar üçün işləyir. Çox gözəl işləyirlər. Allah xeyir versin onların dışında. Allah ordu batı dadaş. İkinin canını sağ eləsin. Amin inşallah, amin. Balalarını gözünə sıraq eləsin. Amin. Sağ olsun bugün həqiqətən dadaş bizə, yəni xüsusən də Etibar qardaşın evinin tikintisinə böyük təşəkkür verdi, böyük çox, dəstək oldu. Sağ olsun. Allah böyük. Milyon dəfə əvəzin qaytarsın. Allah adını sağ eləsin, Allah balaların gözünə sıraq eləsin, Allah qazancın bol eləsin, əksik eləməsin. Deməli, etiş. Bəli. Bəlin şirin ömrün uzun. 1221 manat ehtiyat vəsaitimiz var idi. İndi yerdə qaldı 1121 manat. 1221 indi qaldı 1121 manat. Doğru yıxılarsan. 1121 manat ehtiyat. Allah bərəkət versin. Gün o gün olsun ki ev tikir qutarına qədər bu ehtiyatımız əvvəl. Həqiqətən dəyərli izləyicilər ehtiyata baxanda şeyə baxdı, birdən çəkiliş düzgün düşmür. Ekranı görürsən? Hə, görürəm. Həqiqətən də ehtiyat pul qalanda adi 5 manat olanda da bərəkətli olur. Əlbəttə ki. Allahdan arz edirəm heç kəsin bu yəni bu kitabda heç kəsin ehtiyatı üzülməsin. Amin inşallah. Daimi ehtiyatla qalsın. Allah göndərənlərin də canı sağ olsun. Sağ olun. Allah razı olsun. Deməli, ola bilər ki, çəkilişimiz bir anlıq dayanır, kartımızda yəni yer az qalıb. Bir muğamın azadan qaldı biz izləyicilərimiz. Gəl, çox istəyərdim səsim gələn. Çox yaxşı. Eyb yox, zərər yox. Uşaqlar da gəldilər, bura gözlər. Çox gözəl, çox gözəl. Adamın ürəyi açılır, adamın ürəyi dağa dönür. Sağ olsun bizim dəyərli izləyicilərimiz. Allah mısın canı, sağ eləsin. Amin, inşallah. Hə, də üzr istəyirəm, biraz dünən xaladin soyduzdan buz çıbısından o qədər içmişəm. Bilirəm ki, heç çıra alınmayacaq. Üzrlə hesab edin. Zərər yoxdur, zərər yoxdur. Şükür Allaha, siz burada, biz burada. İnşallah sabah üçün alınar. Burada internet yoxdur, demirlər. Yox. Zəifdir. Çox zəifdir. Hazır şəkil açmır.
Şəliyar. Qapını örtün, qapını örtün, qəşək düşsün kadra. Evin qapısını örtün. Qəşəm, bunların da öz asob kanalları var yoxsa? Bizim elə demiyorlar ki, kanal da bunlar idarə edirlər. 5 dənə, 6 dənə YouTube kanalları var. Kanalları nəzarət edirlər. Başa üstün, orada məsələn, hacker hücumundan, müəllif hüququndan. Yəni bizim kanalı çox irəli çəkdi, milli qardaşımız. Sağ olun. Təşəkkürümü bildirirəm, Allah ömür versin, Allah versin, Allah sonu sağ olasın. Belə, dəyərli izləyicilər, əziz ailə üzvlərimiz, onlar ki, planımız, çəkilişimiz deyənlər, ona görə sizlərlə sağollaşıram. Çəkilişimizin nə qədər çəkmə imkanı olsa, çəkəcək, bəri başdan sağollaşıram ki, çəkilişimiz anı sizlərlə sağollaşmamış olmuyor. Allah hər birinizdən razı olsun, dəyərli izləyicilər. Verdiyiniz maddi mənəvi dəstəyə görə hər birinizə təşəkkür edirəm və Şahinə bacı izləyicilərimiz dünən yazıqdı və zəng də vurdular ki, şəxsən bizim adımızdan Şəhanə bacıya təşəkkür bildirir. Şəhanə bacı həqiqətən çox belə gözəl çıxış etdi. Hər zaman Şəhanə bacı gözəl söhbətlər yəni edir. Yəqin ki, o köpü səhəkdir. Allah hər birisindən razı olsun. Allah canlarını sağ eləsin. Bunu ala qoy cibinə səs eləmə. Olur. Allah hamısından razı olsun. Ala qoy cibinə səs eləmə. Elşən, o haqsızlığa fərqi yoxdur. Kimsə istəyir qadın olsun, istəyir kişi haqq sözünü deməlidir. Haqsızlığa bu göz yuman ən azından elə o haqsız adamın bir tənə fayda olur. Hansı sahədə olursa olur. Haqlı tərəfin yanında olmaq lazımdır. Haqsızlığa göz yummaq olmaz. Mən bunu bilirəm. Vallahi nə dərəcədə indi İnsanları məsələn dərəcəyə də bölmək olmur. İndi o resul söhbətə bir də qayıtmaq istəmirəm. Allah hifz eləsin elələrindən bizi. Hə, inşallah. Allah iş bu yaxşı yolda, bu xeyirxah yollarda sizin Allah təala canınızı sağ eləsin. Amin inşallah. Uzun eləsin. Belə də davam eləyin. İnşallah. İnşallah. Ha, İsmət. Axşamı xeyir qazanalım. Yadıma çıxmışsan, bəli, yadıma çıxmışsan. Sağ olun. Var, sən hardasan, qadan alın. Heç nə, oralara bir yerə qoymuyorsun. Ya nə bilim, istən git oradan Həzirin dükkanına. Mən özüm tərtərdəyəm, tərtərdəyəm. Əgər sən, gir oradan, hə, götür dənə, ver mənə, telefonu ver mənə deyəcəm. Oradan ki telefonu ver bana deyəcəm. Eləmiyəm ben. Bak o nərdivanı zat götürərdiniz. Gəşət düşərdi də kadra miri. Etdi şu nərdivanı zat götür. Gəşət düşsün kadra. Ya onu götür kazanalım. Bu yaxşı olsun. Yaxşı olsun burada. Bəlkə də onlar təhkəsi qoyub azını seçərəm. Heç var qorxuram elə şeyini. Uslan yorulmamışsan? Xeyr. Hı? Xeyr. Nətər deyəcəyik. Yaxşı. Sakitsən. Xeyr. Sənə böhkəm elə bəsdir. Özün bir iki mürəbbədir. Hə, maşallah. O gün əvsiz gələndə yığırdım. Gən mürəbbəm də var. Pişirmişəm, təzə pişirmişəm. Yəni, böhkən bax yaxşı. İstəyirsiniz bir banka qoymaq? Yox, yox, yox. Sağ ol. Bir banka qoymaq? Yox, Allah haqqı. Yox, var ol. Evdə varımızdır. Belə olmasa belə qarmıram çünki ustanız var, ustanıza. Ustamızdır. Üç gün elə biləm, üç günə qutaraya. Səhər onun köməkçiləri də var. Madədir ki, o... Yaxşı oğlan deyək, Həqani canlara dəyən qardaşdır. Allah sana razı olsun.
Allah izleyicilerimizin de canı sağ eləsin, bacı kardeşlerimin. Birliklerin göstərirlər. Bizdə Wi-Fi yoxdur. Akşam ondan ötürü gedib qorşuda baxmışıq. Allah hamd olsun. 600-dən yuxarı. Hələ baxanlar bura qədər qalmamışdı. Oxudun hamısı şəhərlə? Axıra qədər yox. Ama bir... Deməli, hamısını oxudun. Haradasa bir 200 dənəsini oxudun. Səhərə qədər şəhər oxumuşam. Səhər ofisdə olmuşam. Gece evde olmamışam. Deməli, halal da onlara tərbiyə verən valideyn. Hamısı birliyin göstərir. Gör, həmi birlikdən də əfsər. Orada elə bir sözlər, savadlı sözlər, savadlı şəkildə. Bəli. Elə cavablar yazdı, savadlı şəkildə. Şəxsən mənim onlar kimi cavab yazmağa elə bir həm hövsələm çatmaz, həmi savadım çatmaz. Başda bizim İra Azər adlı bacımız var. Çox gözəl bacı, sizə təşəkkür edirəm bacı. Allah sağ olsun. Halaldır. Dünən də 100 manat Pərvanə Aniyə yardım edibdi. Yəni çox dəyərli, mənalı sözlər deyir adama, həqiqətən ləzzət edir. Mən şəxsən, İlham, bax, indi bilmirəm, izləyicilər də elədir, elədir. Videonu çəkib, çəkirəm videonu. Elə olur ki, videoya analiz eləməm, efirə verəm, vaxt olmur. Deməli, videoya efirə gedir, anında şərh oxuram da. Şərh oxuram, o qədər adama ləzzət edir. Yaxşı sözlər olanda da müsbət təsir. Mənə bəzən insanlar var, bəzi dostlarımız var ki, şərh deyir, şərh bölümün bağla. O söyüşəcə də görə deyirəm yəni onu qətiyyən mümkün deyil bu. Yox. Yəni orada əsas o biz şəhərlərlə baxıb inkişaf edirik. Bu gün bizim səhvimizi, bizim düzgünlüyə aparan şəhər bölümüdür. Biz bilmədiyimiz şeylər var orada şəhər bölümündə. Hamı bizə zəng eləməyə imkanı yoxdur. Elə insan var ki, zəng eləmir misal üçün. Şəhər bölümündə fikrini bildirir. Bəli, deyək bax şəxsən indi İra Azəri bacımız 100 manat yardım göndərib onu komentariyada yazıbdır. İndi adam var ki, zəng eləmək istəmir. Bəli. Hamı durub bizə zəng eləyə istəyir ki, o ondan ötəlir ki, hər kəs öz fikrini bilsin. Amma o demək deyir ki, o açıqdır deyə kimsə orada lazımsız. Yəni çərçivə var da, etik qaydası var. Etik qaydasında öz iradını, öz fikrini, təklifini bilir. Aynen. Allah hamısından razı olsun. Amin. Çoxları görürsən, çox mal lezzet elədi, akşam o şəhərlər. Həqiqətən, çox dilxorum. Belə bir ikisini oxuyam. Çox dilxorum, bəli baxın, özüm ölüm nə qədər yüngülləşdim. Haradasa bir 200 dənə belə şey elədi, uşaqlar oxudular, qulaq astım. Aa, qardın. Ha, ver, ver, ver. Ver. Damil, tərtərdəyəm, ona İsmətə 180 manat pul ver, gələn kimi verəcəm, yarım saada, bir saada gəlirəm, qadanalım. 180 manat. 180 manat pul ver, 180 manat, tərtərdəyəm. Damil, 180 manat pul ver, mən tərtərdəyəm, gələn kimi oradan düşün mağazına verəcəm. Şəhər, çay şeylə, bu. Narahat olmayı ki, burada tərtərdəyəm, uzaq başı 40 dəqiqə oradayım, uzaq başı. Qadan olalım. Qardaş, gəlin çaysın. Uzaq başın müsün, yolda açar. 15 dəqiqə. 6 dəqiqə. Yəni, yolda rahat. Əsas onların birliyidir. Haqsız, Deməli, Orxan Məmmədzadə adlı izləyicimiz yazıbdır, dəyərli izləyicilər. Yazıb salam hər kəsə, Elşən, sənə xüsusi salamlar. Qardaş, biz biraz səbirli ol, belə şeylərə tələsmə, heç vaxt özünü o cür, orasını demirəm, səviyyəsinə salma. Tapşır Allaha və salam. Allah özü yaxşı görür və bilir hər şeyi, Unutma ki, yaxşı qardaş dediyimiz insanlara da arxasından başının üstündə Allah durur. Qəlblər yalnız Allah bilir. Qardaş, kim nə qəlbdə sahibdirsə, Allah ona görə təmizləyir. Hər şeyə cəza verəndə odur. Mükafatı da Allah hər kəsin qəlbinə görə versin. Amin. İşlərində uğurlar, Allahdan sənə səbir, dözüm və güclü olmağı arz edirəm. Sən həyatda ən gözəl mükafatlara layiqsən, nəinki ev, maşın, öpürəm səni. Yəni bu dəyərli izləyicilər, zəhmət olmasa gətir bura, burdan olar ki, izləyicilərimiz yazar ki, Erşən bəlkə də onu seçib xüsusi bir... Siz gedin, şəhərlər, siz gedin. Bildinizdə Hüseyə gedərsiz, qaynaq, Familə bacının evinə. Oldu, gedin. Yəni izləyicilərimiz haradasa fikirləşər ki, bəlkə də Erşən bunu seçmə oxuyur. Bax, özünüz də gördüyünüz kimi birinci şərtdir. Bax, birinci
yazan şəxsdir, bizim dəyərli qardaşımız Orxan Məmmədzadə. Yəni gördünüz bu insan demək olar ki bir vərəq yazı yazıbdı, amma orada gördü heç bir etik qaydadan kənar çıxmadan. Aytən Ağayeva yazıbdı. Elşən bacı qurban, əsəbləşmə, özünü sındırma. Elə alçaqlara görə onu özünə hörməti yoxdur. Sən mənə ana bacıya nə hörmət olacaq? Səbirli ol bacı qurban. Bax bu bacılara həqiqətən can qurban. Bu bacılarımıza vallah qurban olum. Bu dəyər vermək. Budur Azərbaycan. Bax bunu ata yetişdirib, ana yetişdirib. Ata tərbiyəsi, ana tərbiyəsi görübdür. Təşəkkür edirəm. Aytan Ağayeva adlı izləyicimiz. Arzı Dövlətova yazıb. Ay Elşən, nəsə yazıb onu hissləndirmə. Allah sənə bəlanı versin. Elşənin böyründə gizlənib, tökülüb, dağılsın yeyib. Niyə ona başqa adla girib yazırsan? Nə burada görmürəm. Səni kimsə bildi. Nə isə bacımız da çox uzun yazıbdı. Yəni o əsas odur ki, bunu hamısını oxumuşam və bunların hər birinə dəyər vermişəm. Bax bizim daimi izləyicimiz Sadiq Kərimov, hətta Sadiq qardaşımız dəfələrlə bizə öz iradlarını da bildirir, tənqidlərini də bildirir, amma haqlı tənqidlərini bildirir. Bu gün də haqqa öz sözünü deyibdi. Bax, hətta qardaşın şərhini 40 nəfər də bəyənib 22 saat əvvəl yazıbdı. Elşən qardaşım, sənin özünə ələ al. O sizə nə deyibsə özünə qayıdacaq. Narahat olma qardaş. Allah qorusun sizi. Çox sağ ol Sadiq qardaşım. Kəlbəlayı Məşədi yazıb. Salam Elşən. O kimdirsə qaqaş, yox oğraş demək lazımdır. Üzr istəyirəm ifadəmə görə dəyərli izləyicilər. Nə isə bax bu qardaş da yəni çox mədəni formada öz iradını bildiribdi. Samir, deməli bu D hərfindən yazılır. Rusca yazıbdı, qoy belə tutaq. Yazıbdı, salam Elşən qardaş, söyüş düzgün oğlana yaraşmaz. Söyüş düzgün oğlana yaraşmaz, hər bir söyüşün cavabı olur. Bunu avtoritet qardaşlar pis nakazat eləyər. Çox gözəl, düz buyurub qardaşım. Elnur Quliyev yazıb, Elşən qardaş hisslənmə, onun kişiliyi olsa o bacı söyüşü eləməz, onun deməli qeyrəti yoxdur, qardaşım hisslənməsən. Bax, budur, əsr kişilik budur. Bəli, bəli. Mədəni qaydada cavab vermək. Orada hamı söyüş yaza bilərdi. Əsas, hamının dili var, hamı da var o əsəb. Ancaq burada 615 nəfər səhv etmirəmsə. Bəli, 615 nəfər dəyərli izləyicilər. Yəni, bunu mən deməkdən məqsədim oldu ki, bax, əsr ailə tərbiyəsi, əsr Azərbaycanlı görmək istəyənlər ya bu videomuzdakı şərh bölümündə yazılan insanların rəylərini oxusun və görsünlər əsl mədəniyyət, əsl yaxşıya qiymət vermək necə olur. Yəni bunlar bünyələrin cəmləşiblər burada bir yumruq kimi. Bugün bunlar bizim arxamızdadır. Biz bunlara görə hərəkət edirik. Bunların dəstəyini biz alırıq. Bəli. Elşən, bilirsən nə tərdi? Ataların bir sözü var. Deyir, əzim 100 qandı, 50 qandı, 100 qandı. Qanana bir kəlmə, qanmazı 100 qandı. Qanmayanı 100 qandı. Bilirsən nə tərdi? O nə qədər desək də, neynəsək də, o qanan oğlan olsa, eşidirsən o fikirlərdə, o söyüşlər, heç söyüşlə yox e belə. Bu gedirən işlərə başqa cür qiymət verərdi. Mən heç inanmıram ki, o qana başa düşür. Qanmaza nə qədər 100 dəfə də qandısan, qanmaz. Çoxdur. Saat bir gün dəyər izləyicilər mənə Rusiyadan və Azərbaycandan çox saylı insanlar video rolik çəkib göndəriblər. Sadəcə burada elə video roliklər var ki, xüsusən də Rusiyadan qardaşlar göndərir və bizdən xahiş edir ki, bunu efirə ver. Ancaq müəyyən orada işlər var ki, ona görə yəni efirə verə bilmirəm. Yəni qardaşın sadəcə olaraq göndərdiyi video rolika baxanda əsl kişinin, əsl Azərbaycan oğlu olmağını bir daha sübut olunur. Bax, indi ola bilsin ki, burada qardaş hansısa bir kəlmədə bəlkə də efirə uyğun olmaz. Yəni, bərbaşdan, izləyicilərimizdən üzr istəyirəm. Bax, qardaşın, bax, buyur. Bax, Rusiyadan bizə ən çox yardım edən qardaşda adını çəkmirəm. Elşən qardaş, salam mələşim. Navarra yox, vəziyyətsə, can, baş.
Mən dünənki verilişə, yəni sən təsəffürə gətir, mən özüm də, bütün ailə üzvlərim də, hamısı bütün bu verilişləri. Elşən, biz bir-bir anbağını izləyirik, eşidirsən məni. Elə bir veriliş yoxdur ki, yəni ona nə evdə baxsınlar, nə də ki, ya mən baxmayayım. Yəni üç gündə geçsəm, mən harasa geçsəm, eləsəm, elə bir ki, gəlirik. Mən o verilişdən hamısına bir-birə baxıram. Mən sənə bir dəfə də səs atmışdım. Bax, bu qardaşın yanında ərizədə səsini sona qədər vermirəm. Yəni, qardaş çox belə düzgün, çox belə etqaynan, yəni o təhqir yazan insanlara sözünü bildirir. Yəni, budur. Azərbaycanlı oğlum olmaq budur. Yoxsa, haradasa, necə deyərlər, yəni, monitor arxasında kimisə təhqir etmək yox. Və bizim rahib qardaşımız, ərizədə Bakı şəhərindən bizim çox hörmətli qardaşımızla bu günlərin bizə dəstək üçün video rolik səs göndərdi. Qısa da olsa Rahib qardaşın da video rolikini göstərək. Salam əzizlərim. Mən Elşənlə 2 ilə yaxındır dostluq eləyirəm. Evində dolmuşam. Yaxın qardaş dostluq. Getdilər. Elşənin gördüyü işlərin hamısına yaxından tanışam. Hamısında iştirak eləmişəm. Bəzilərində və bütün videolarını izləyirəm. Yəni, çox sağ olun, Rahib qardaş. Yəni, dəyərizdə vaxtımız azdır, ona görə hamısını efirə vermirik. Yəni, bu kimi video roliklər ondan artıqdır, qardaşlar göndərib. Hətta, yəni, gör bu qardaşlar dünyaya qədər bizə bax, yardımlar edib, heç birinin adını çəkilməsini istəmir. Amma gör bunlar hansı bir həddə gəlib bunları çatırsılarsa, fikir ver, hə, bax. Bəli. 60 dəfə yardım göndərən qardaşdır. Adın çəkmirəm. Özünü görsənməyin istəmirəm. Bax, bu 300 nəfərin biridir. Etibar, sənin evinə də 10 dəfə yardım edib. Elnarənin evinə ən çox yardım edib. Günəlin evinə ən çox yardım edib. Mən burada qeyd demirəm ki, hansı qardaşdır. Ola bilsin ki, izləyicilərimiz tanıyar. Yəni, qardaş görün hansı həddə çatıbsa, deyir ev yoxda, deyir qoy, ekrana qoy. Ekrana qoy, bəlkə də o qanmır, bəlkə də sənin təqdir eləyən başa düşmür. Başa düşsün ki, bu işləri eləyən insanlar, biz bugünlə orada kimsə təqdir edirsə, elə bir bizi təqdir edir. Bəli, qardaş, bir ailə, sonunda, ailə izləyir. Bəli, deyir biz bir ailəyik, biz burada hamımız, biz burada fərq qoymuruq. Sağ olsunlar, hər birinə Allah razı olsun. Allah razı olsun, Allah qorusun. Amin. Allah millətimizi qorusun. Allah elə biz insanlardan bizi hifz eləsin. Yolumuza çıxartmasın. Yolumuzdan uzaq olsun. Gedəyəm mi? Gedəyəm. Oldu, dəyərli izləyicilər, Allah hər birinizdən razı olsun. Bir az çox danışdım, sizin vaxtınızı aldım, sizi yordum. Və yordumsa üzrünü sayımızı ünkü oldu. Oldu, Ruslan. Sən maşını hər rəqə mənə uqaqsın.